Nərimanov rayonunda 2021-ci il investisiya proqramına uyğun olaraq təmiri nəzərdə tutulan Şahmar Ələkbərov küçəsi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən burada əsaslı təmir işləri icra olunur. Uzunluğu 800 metr təşkil edən küçə uzun müddət əsaslı şəkildə yenidən qurulmadan istismar olunduğundan gediş-gəlişdə, xüsusən payız-qış mövsümündə problemlərə səbəb olurdu. Hərəkətin rahat və təhlükəsizliyini təmin etmirdi. Məhz bu səbəbdən aparılan yenidən qurma işləri çərçivəsində küçə boyu zəruri olan yerlərdə yararsız qrunt qazılaraq çıxarılıb. Əks doğu işləri icra olunaraq yeni yol yatağı salınıb. Ardınca isə optimal qum qırmadaş qarşığından yol əsası inşa edilib. Hazırda küçəyə yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunur. Bu küçədə işlərin yekunlaşmasına uyğun olaraq 2021-ci ilin investisiya proqramında təmiri nəzərdə tutulan 15-dən artıq küçədə təmir işlərinin aparılması nəzərdə tutulub. Bu yollar vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün təmir bərpa işlərinin aparılması gediş-gəlişin rahatlaşmasına, sərnişin daşımanın daha da asanlaşmasına gətirib çıxaracaq. Dedim ki, bütün işlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi rəhbərliyinin nəzarəti altında tərtib olunmuş qrafika uyğun şəkildə aparılır. İşlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımı sayda qüvvə və texnika cəlb olunub. Qeyd edək ki, 2019 və 2020-ci illər ərzində Nərimanov rayonunun yaşayış massivlərinin 20 kilometrdən artıq daxili küçə və yollarında təmir işləri icra olunub. Cari ildə də rayon ərazisində bu çərçivədə 10,5 kilometr olan 15-dən artıq küçə və yolun təmiri nəzərdə tutulur.